Azərbaycanda taxıl sahələrinin bitimi davam edir. Kənd təsərrüfatı nazirliyinin mətbuat katibi Vüqar Hüseynov bildirib ki, ötən ilin eyni dövrü ilə müqayisədə 170 min hektar çox sahədə bitmə təsdiqlədib. Bununla belə məhsuldarlıq da xeyli yüksək olub. Ölkə ərazisində 897169 hektar ərazidə taxıl bitimi aparılıb. Bitirilmiş sahələrin 331909 hektarı arpa sahəsi, 565260 hektarı isə bu da sahəsidir. Bu günə qədər e, biçilmiş sahələrdən 2 milyon 847 min 162 ton taxıl yığılıb. Hektara görə orta məhsulları 31.7 sentner təşkil edir. İyul ayının 8-inə qədər 34 ayında taxıl qismini tam başa çatdı. Qurum rəsmisinin sözlərinə görə bu günədək taxıl sahələrinin 88.3%-i bitirib. İyun iminədək 97% sahədə biçinin yekunlaşdırılması nəzərdə tutulub. Bundan sonra təxminən ölkə ərazisi 30 min hektar taxıl sahəsi qalır ki, bunlar da dağlıq ərazilərdə yerləşən taxıl sahələridir və həmin ərazilərdə taxılın yetişmə müddətinin axı olaqı biçinin avqustun 15-inə kimi tam şəkildə yekunlaşacağı gözlənilir. Bu gündə kimi taxıl biçini e, müddətində Agroldizin açıq səhmdar cəmiyyətinin kombaynləri ilə 331227 hektar taxıl biçilib Və bildiyiniz kimi, biçində həm də fiziki və hüquqi şəxslərdə olan kombaynlar iştirak edir və bu kombaynlarla təxminən 570 min hektar sahədə biçin aparılıb. Vüqar Hüseynov ölkə üzrə daha yüksək və aşağı məhsuldarlığın qeydə alındığı yerləri də açıqlayıb. Bərdə taxıl biçinə görə birinci, Abşeron isə sonuncu yerdə qərarlaşıb. Bərdə rayonunda ümumilikdə Ya arpa və buğda sahələrinin cəmi həcmi 9000 hektardan bir qədər çox idi və orta məhsulları isə 44.3 sentner idi. Bu həm də Bərdə rayonu ərazisindəki taxıl sahələrinin sulanmadan ərazilər olması ilə əlaqəlidir, amma ən aşağı məhsulları isə Abşeron rayonundadır. Təxminən indiyə qədər olan məlumata görə 18.1 sentner təşkil edir. Düz-düz Abşeron rayonunda bütün tam şəkildə başa çatmır, çox kiçik yerəzi qalıbdı. Amma ümumiyyətlə e, buğdada məhsul zuldarlığı 18.1 sentner, arpada isə 12.5 sentnerdir. Bərdədə isə qeyd etdiyim kimi ən yəni, yüksək məhsullarlıqdır. Buğdada 44.3 sentdir, arpadada isə 38.9 sentnədir. Aşağı məhsullarlıq olan ərazilər əsasən dəmiyə ərazilərdir. Ağdam, Bərdə, İmişli, Masallı, Saatlı, Sabirabad, Salyan, Yevlaq, Zərdab, Göyçay, Neftçala, Ağcaqəbədi və Balakəndə taxıl biçinini artıq başa çatıb. Ağdaş, Kürdəmir, Tərtər, Füzuli rayonlarında isə taxıl biçinini başa çatmaq üzrədir.